Küllü miqdarda narkotik vasitəni ölkə ərazisinə keçirən şəxslər saxlanılıb. Bu barədə Dövlət Təhlükəsizlik Xidməti məlumat yayıb. Dövlət Təhlükəsizliyi və Dövlət Sərhəd Xidmətləri tərəfindən narkotik vasitələrin qaçaqmalçılığı və qanunsuz dövriyyəsinə qarşı mübarizə çərçivəsində birgə kompleks əməliyyat-istinad tədbirləri davam etdirilir. İran İslam Respublikasının vətəndaşlarının da daxil olduğu, Qabaqçandan əl biri olan bir qrup şəxsinin narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olması barədə məlumatlar əsasında Azərbaycan Respublikasının vətəndaşı 1987-ci il təvəllüdlü Sabirabadlı sakinə Ataşov Rahim Hacıoğlu küllü miqdardan narkotik vasitə olan 37 kq 550 qram qurulmuş marixuvananı idarə etdiyi avtomobilin yük yerində daşıyarkən tutulub. Aparılan araşdırmalardan dövlət sərhədini qanunsuz yolla keçərək küllü miqdarda narkotik vasitələri Azərbaycan Respublikası ərazisinə keçirib, İmişli rayonunda Rahim Ataşova təhfil verdiyi müəyyən edilən üzərlərində şəxsiyyəti təsdiq edən sənədləri olmayan İran İslam Respublikası vətəndaşları 1966-cı il təvəllüdlü Mehriban Latif Mohsen və 1980-ci il təvəllüdlü Parsa Cəffarlıoğlu Amrza Ramzan dövlət sərhədində saxlanılıb. Məlum olub ki, Latif Mehriban daha əvvəldəyin əməllərinə görə 2008-ci ildə Azərbaycan Respublikasında saxlanılaraq 15 il müddətini azadlıqdan məhrum etmə cəzasına məhkum olunub. 2014-cü ildə cəzasının qalan hissəsini çəkməsi üçün vətəndaşı olduğu ölkəyə təhvil verilib. İran İslam Respublikasında cəzadan vaxtından əvvəl azad edildikdən sonra eyni cinayət əməllərini davam etdirib. Fakla bağlı dövlət təhlükəsizlik xidmətində aparılan cinayət işi üzrə Rahim Ataşov Azərbaycan Respublikasının cinayət məcə məcəlləsinin 206.3.2-ci, yəni qabaqcadan 51 olan bir qrup şəxs tərəfindən narkotik vasitələrin qaçaqmalçılığı, 234.4.1 və 234.4.3-cü, yəni qabaqcadan 51 olan bir qrup şəxs tərəfindən satış məqsədiindən qanunsuz olaraq küllü miqdarda narkotik vasitələri əldə etmə, saxlama, daşıma və satma maddələrilə Latif Mehriban və Amırza Parsa Caffarloo isə Cinayət Məcəlləsinin qeyd olunan maddələrilə yanaşı 318.2-ci, yəni qabaqcadan 51 olan bir Qrup şəxs tərəfindən Azərbaycan Respublikasının dövlət sərhədini qanunsuz olaraq keçmə maddəsi ilə cinayət məsuliyyətinə cəlb olunaraq barələrində məhkəmənin qərarları ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda araşdırmalar davam etdirilir.